Salamu aleikum. Hər vaxtınız xeyir. Mən Nihad Cəfərliyim. Eh MHM tədris mərkəzinin 100 bal sınaq kitabından 2-ci sinif riyaziyyatdan sınaq 16-dan riyaziyyat suallarının izahlarını sizə verəcəm. Ən birinci sualla başlayaq. Bu 21-ci sualdır və sual bizə nə istəyir? Deyir, iki evin çardığına 30 quş qolmuşdu. Burdan bir dənəsi bura, 6 bura getdi, 4. Bu belə deyim, Riyaziyyatda kiçik bir bölmə var. Çol sərçə məsələləri deyib bölmə var. O bölməyə aid olan bir sual tipidir. Yəni necə həll olar bu suallar? Deyək ki, burada birinci və ikinci evin çardağı demir. Baxasınız, burada birinci evin çardağı, ikinci evin çardağı və cəmi 30 quş. Bax, bunları belə işarələyib, cəmi 30 quş deyirik. Və deyir, birinci evin çardağının altına qaranquş ikinci girdi. Yəni burdan 6 dənəsi çıxdı, bu tərəfə gəldi və bu baş verən hadisələri Yəni bunun sağ tərəfində yox, sol tərəfində qeyd edirik. Burdan 6 dənə çıxdı, bura gəldirik. Sonra ikinci evin çardağından 4 qran düşdü, birinciyə keçdi. Burdan da 4 dənəsi çıxdı, bura gəldi, geri qayıtdı. Gördünüz? Belə bir sualdır. Sonra ikinci evin çardağında 1-dən 2 dəfə çox oldu. İkinci ev bu budur. İkinci evin çardağı 1-dən 2 dəfə çox. Bu x, bu da 2x, gördünüz? o bunu deyəndən sonra varam. Deyirsiz ki, bu əvvəl baş verənləri var. Bunlar geri qaytarırsınız. Necə baxın, bu +4 gəlir olur nə? Minus -4. Minus -6 olur +6. Yəni elə bir hadisələri geri qaytarırsınız da. Minus -4 olur plus +4, plus +6 olur -6. Bunları topladığımız zaman 3x = 30-sa, x də bərabər olur 10-a. Və deyir ki, ikinci nə qədər qaranquş var idi? 2-nin çardaq tapmaq üçün x-in onunda burda 2-ni vururuq 10-a 20, 20-nin üzərinə 4 gəlir və 6 çıxırıq. Olur 18. Sualımızın cavabı olur nə? C variantı. 2-ci suala baxaq, yəni 22-ci suala. 22-ci sual müqayisədir. x/12 = y/20-yə, o da = z/16-yə. Müqayisə eləmək lazımdır. Qayda kimi bilməliyik ki, belə bölmələrin müqayisəsində nə olmalıdır? Buların içində ən kiçik ədəd hansıdır? Bax, 12 var, 20 var və 16 var. Buların içində ən kiçiyi 12-dir. Ən kiçik 12 olduğu üçün x buların içində ən kiçik idi. Bax, sonra gələn kiçik 16-dır. Növbəti gəlməlidir z. Ən böyük də 20 olduğu üçün için buların içində ən böyük olur y. Və biz bunları artan sıra ilə x, z və y şəklində düzə bilərik. Bu da cavab C bəndi verir bizə 22-ci sualda. 23-cü suala, 23. suala baxırıq. Nə istəyir bizdən 23-cü sual? Perimetri 64 olan bir kvadratın perimetri düzbucaqlı kəsə bağlı qalan. Deməli baxım, söhbət hansından gedir? Belə bir kvadratımız var, baxın. Bu kvadratın perimetri 64. Mən nə etməliyəm sizcə? 64 4-ə bölməliyəm. Bunun bir tərəfini tapbaram, düzdürmü? Bəli. Bunun bir tərəfi nə olar o zaman? 16. Deməli bu tərəfi 16 olan bir kvadrat. Mən bundan perimetri 36 olan düzbucaqlı kəsdim. Bax, çaxlım ki, belə düşün, təqribən buradan kəsdim belə bu, bu kəsdiyim düzbucaqlı var ha bunun. Bunun perimetri nədir? 36. Əgər bu kəsdiyimin, yəni istəyisə onun rəngliyi, bax kəsdiyim bu, bu qırmızı, bu kəsdiyim qırmızıdır. Yerdə qalan da bu göyüdür. Bu göy də yerdə qalandır. Belə düşünün. Deməli o kəsdiyim o qırmızı var ha. Perimetri 36. Və bu, bunun perimetri 36dirsə əgər, bunda bura mən x deməliyəm, bu eni və bu hissə və eni ilə uzunluğunu toplayıb 2-yə vurmalıyam eni ilə uzunluğunu toplayıb 2-yə vurmalıyıyam, bərabərləşdirməliyəm 36-ya. Bunu deyəndən sonra deməliyam ki, x + 16 = 36 / 2 18-ə, x = 2. Gördünüz? Və mən bu x-i 2 biləndən sonra 16-dan bu 2-ni çıxanda bura nə qalır? Bura qalır 14 deməliyam, düzdürmü? Hə. İndi qalan düzbucaqlıb bizdən bunun perimetrin soruşulur. Görürsüz? Yəni 16 ilə 14-ü topla, vur 2-yə. 30 * 2 60 sm olur bunun perimetri. Yəni 23-cü sual. Cavabı olur nə? D bəndidir. Bax belə bir sual. 24-cü sual nə istəyir bizdən? Deməli bizdən bundan bu çıx. Əvvəl çıxaq. Baxın 120 metrdən çıxaq çıx nəyi? 87 metr 90 santimetr çıxaq. E 120 metrin yanında santimetr olmadığı üçün 120 metri 1 metr azaldırıq. Bunu 119 metrləyirik və o 1 metri çevirib santimetrə yazırıq bura 100 santimetr çıxdığımız zaman burada qalıq 10 santimetr. Bundan da bunu çıxanda 32 metr. Sonra aldığımız cavabın üzərinə aldığımız cavab şərtə görə 58 metr 4 desimetr, yəni 40 santimetrə gəlməliyik. Topladığımız zaman 90 metr 50 santimetr və ya bu 50 santimetri 5 desimetrə də verə bilərik bizə. Hə, cavabımız nə olur? A bəndi olur. 90-ı, yəni bu 50 santimetri bizə 5 desimetrə də verə bilərik, eyni şeydir. 90 metr, 5 desimetr. Yəni A bəndi. Sualımızın cavabı olmuş olur. 25-ci sual. Bizə ədədlər kartlar yazılmış kartlar var deyilir və baxın çıxarılan kartın 16-nın bölünəni olma. Bax bunlardan hansılar 16-nı, bax hansılar 16-nın bölünəni ola bilər. Bax o verilən ədədlərin içindən 16, bəli 16-nın bölünəni ola bilər. Bu bir dənə. Sonra başqa. Bir də 32 16-nın bölənəni ola bilər. Düzdür? 2 dənəsi. Başqa yoxdur ki? Yox. Orda neçə ədəd var? 1 2 3 4 5 6 7 8 9 ədəd var. 9 ədədinin içisindən ikisi 16-nın bölənəni ola bilər. Yəni oradan çıxarılan bir daşın 16-nın bölənəni olma ehtimalı 9da 2-dir. Yəni B bəndidir. Deyirsiniz 25-də. 26-cı sual. Deyir ki, 4 < Q-dən, o da < 15-dən. 3 <= M-lə, o da < 14-dən. Və biz deyir ki, 13 * Q - 4 * M ifadəsinin ən kiçiyini, yəni biz alınan cavabın ən kiçik olmasını istəyir, düzdür? Deyirik ki, baxın, bu azalandı, burada çıxılandır. Biz əgər fərqin ən az olmasını istəyirsə, azalana da ən az qiymət verməliyik. Çünki Q ilə fərq düzmü tənasibdir. Amma biz fərqin ən az olmasını istəyirsə, çıxlana ən çox qiymət verməliyik, çünki bilirik ki, çıxlanla fərq tərs mütənasibdir. Yəni Q-ya ən az qiymət verməliyik. Q-ya ən az 4-dən böyük olduğu üçün ən az 5 veririk. M-ə də ən çox qiymət verməliyik. 14-dən kiçik olduğu üçün ən çox 13. Və burada 65 - 52 bizə cavabı 13 belmiş olur. 26-cı sualın cavabı B bəndə olmuş olur. 27-ci sual deyir. Hansı doğru deyil? Deyir, natural ədəd 2-yə və 3-ə bölünürsə 6-ya da bölünür. Bu doğru fikirdir. Tək natural ədədlərin hasil təkdir. Bu da doğru fikirdir, bəli. 4 ardıcıl natural ədədin hasil 24-ə bölünür. Bax belə deyim də tutaq, tam, tam C bəndinin siz belə bir qayda eş tam əslik dəfə dəyişdirisiz və 4 ardıcıl natural ədədin hasil 24-ə bölünürmü məsəl üçün. İstəyirsinizsə mən e, hər sualda qayda tətbiq etmirəm də. Bir nümunə götürəyim. 4 dənə ardıcıl ədəd məsəl üçün 1 * 2 * 3 * 4 neçə edir? 24. Bölünür demə də bölünür. Başqasını götürək. 2 * 3 * 4, 4 * 5 neçə edir? 2 * 3 * 4, 4 * 5 eləyir 120. Bəli 24-ə bölünür. Və ya da 3 * 4 * 5 * 6 Bölünürmü 4-ə? Bəli, bölünəcək. Demək ki, bölən yani, bir neçə nümunə, əgər qaydanı bilmirəmsə, bir neçə nümunə üzərindən yoxlaya bilərəm bunu. Bunun riyazi qaydası birəs dəyərini gedə bilər, amma hər riyazi sualda qaydadan getməyə ehtiyac yoxdur da. Yəni baxıram ki, mən bir neçə nümunə üzərində görürəm ki, alınırsa deməli alınır da, yəni daha çox yoxlama ehtiyacı yoxdur. Əslində bu doğru fikirdir siz. Yəni C variantı. D variantı yəni, cüt natural ədədlərin cəmi cütdür. Bu da doğru fikirdir. İstənilən cütün üzərinə cüt gəldiyini cütləyəcək. Bunu nümunə zənnə yoxlaya bilərsiz. E variantı natural ədədlərin fərqi naturaldır. Natural ədədlərin fərqi hər zaman natural deyil axı, düzdür. Məsələn 10-dan 7 çıxanda 3. Bəli, hamsı naturaldır. Amma mən 3-dən 7 çıxanda -4 yox, -4 natural deyil axı. Yəni 2 dənə naturalın fərqi hər zaman natural olmalıdır. Bu doğru fikir deyil, yox. Ona görə E bəndi olur 27-ci sualın cavabı. 28-ci sual. Bölünən, baxın, bölünən 6. Baxın, biri var bölən, biri var bölünən. Bölünən bax budur. Yəni a/b-də böl bu bölünəndir, bu böləndir. Bölünən 6 olanda alınma biləcək qalıqların cəmi. Bunu bir-bir yoxlamalısınız. 6-nı birə bölməliyəm, qalıq qalmalıdır deməlisiniz. 6-nı 3-ə böldüm, qalıq qalmadı deməlisiniz. 6-nı 3-ə böldüm, qalıq qalmadı deməlisiniz, belə. 6-nı 4-ə böldüm, oradan qalıq 2 qaldı. 6-nı 5-ə böldüm, oradan qalıq 1 qaldı. 6-nı 6-ya böldüm, qalıq qalmadı, bitdi. Yəni 1-dən 6-ya qədər ədədlərin hamısını bölməlisiniz. Və alınabiləcək qalıqların cəmi 000210, yəni 3. Bu da sualın cavabıdır. Belə bir sualı bir-bir yoxlayaraq sualın cavabına gəlməlisiniz. Cavab olur nə? Deyəm bən. Deməli 29-cu sual deyir. Anar, Ceyhun və Necat yaşları cəmi 63. Onlar 3 il tez doğulsaydılar. Bəli, Anar, Ceyhun və Necat üçü bir yerdə 65-dir. Onlar 3 il tez doğulsaydılar. Bu gün 3 yaşlı daha çox olardı yaşları. Hərəsə 3 yaş böyəndə 65 + 9 indi yaşları cəmi 74 olardı. Yəni D bəndi sualımızın cavabı. 3 il tez doğulsaydılar, indi 3 yaş daha böyük olardılar deyirsiniz. 30-dur sual. İki rəqəmli natural ədədin sağına özünü yazdılar. Ədədin necə dəyişir? Baxın, iki rəqəmli natural, məsələn deyək ki, AB. Düzdür? Sağına bir də AB yazdım. Oldu ABAB. Düzdür? Necə dəyişdi? Yəni bunu köhnəsinə bölmək lazımdır. Bu əvvəlçidə, bu da yenisidir. Gəlin bölək. AB-ni AB-yə böləndə 1, bir. bir dəfə ABAB. Bu çıxdı 00. Bu A-nı düşürdüm bura. A-nın içində AB yerləşmir, 0 dəfə. B-ni düşürdüm. AB-nin içində AB 1 dəfə bir dəfə ab-nin ab-i qısır. Deməli 101. Gəlin yəni, mən 2 rəqəmliyəm, yəni özünü yazanda ədəd nə oldu? Demək ki 101 dəfə artdı, çünki mən 2 rəqəmliyəm, yəni özünü yazanda aldığım ədədi əvvəlki nəbələndə cavab 101-lədir. Deməli bu 101 dəfə artırmış. Cavab C bəndə olurmuş demək. 30-cu sual. 31. 31. Tənliyi həll etməyimiz istəyir bizən 2 * m - 2m - 8 - 1 = 3m Və burada mötərizəni vur basmaq lazımdır, düzün? Bax, 2 vur. Əvvəlcə baxın, bu burada m - 2m. Mötərizənin qabında minus var deyə içəridəki plus olmalıdır. Plus +8 - hətta bərabərdir 3m + 1 deyə bilərsiz, fərqi yoxdur. Yəni -1-i keçirdim bu tərəfə. Sonra mötərizəni vurbasanda 2m - 2 vur 2 4m + 2 vur 6 10, 2 vur 8 16 = 3m + 1-ə. Və bunun ardından nə etməyə qoyurlar? Bax belə deyim də mən sizə. Yəzətdən e, burda -1 qalıda bilərdi də, nə isə də. 16 bu gəldi yenə bu tərəfə -1 bərabərdir. 3m qaldı burda. Görürsüz. Bu 2m keçdi bu tərəfə, oldu -2. Bu -4m kəsdil bu tərəfə, oldu +4m. Görürsüz. 15 nəyə bərabərdir? 3 - 2 + 4-ə. Yəni 5m. m nəyə bərabərdir? 3-ə. Hə? m-in cavabı nə olur? 3, yəni e bəndi 31-də. Bax bu da belə bir sualdır. 32-ci sual bizə sürətlər verib, yola düşdülər və 40 dəqiqə sual məsafə ən çox. Əgər iki maşının arasındakı məsafə ən çox deyilsə, siz burada əks istiqamətli hərəkət, yəni V1 + V2 * T düsturunu düşünməlisiniz. Əks istiqamətdə olur, nə? Məsafə arada nə olur? Ən çox olur. Eyni istiqamətdə isə məsafə ən az olur. Ən azd isə eyni istiqamət kimi baxmalı idim. Deməli, S = V1 nə verib bizə? 10. V2-nə verib bizə 36. Zaman nə verib bizə? 40 dəqiqə. Aha. İndi mən buradə 40 yazanlara baxıram, çünki mən sürət mənə kilometr bölünsə saatla, o zaman dəqiqəni saata çevirməliyəm. 40 dəqiqəni necə saata çevirəm? Bax, biz 60-a bölməklə. 40-ı böl 60-a. İxtisar aparırsınız. Hər tərəfi 2-yə bölürsüz. Olur 3/2. -də 40 dəqiqə nə imiş? 3/2 saat imiş. Gördünüz? 40 dəqiqə 3/2 -də saatdır. Və e, 36-nı bölürsüz isə vurursuz 2-yə, olur nə? 24 kilometr olar aralarında məsafə ən çox 32-ci sual cavab bəndidir. 33-cü sual. 4 kilo unundan 6 kilo çörəy bişmirsə 30 kilo çörəy bişdirmək üçün baxın. Desə bax 6 kilo çörəy bişmə, 6 kiloqram çörəy bişdirmək üçün 4 kilo un lazımdır cavab. Elədirsə 6 kilo çörək üçün 4 kilo un lazımsa. Bəs be, 30 kq çörəyi üçün nə qədər un lazımdır? Tənasıb. 6 kiloya Bax, 6 kq çörəyi üçün 4 kq un lazımsa, 30 kq çörəyi üçün nə qədər un lazımdır deyirsiz? Olur cavab 20 kq. Bax, belə bir tənasıblıqdan sualın sala bilər. 30 üçün cavab olur 30. 34. Bu e, iş məsələsinə uyğun bir sualdır. 34. Dis baxın belə. 6 dənə bişik altdanət dəyə 6 bişik 6, 6 dəqiqə ərzində 6 dənə çantır. Bəs 36 dənə bişik neçə dəqiqə ərzində 36 dənə çantır? Baxın belə deyim də, iş məsələsində bu olur nə? Bu olur işçi. Bu olur zaman. Bu da olur onun gördüyü iş. İşçi ilə zaman bu tənasübə belə vurulmalıdı. Zamanla iş tənasübə də belə vurulmalıdı, çarpaz vurulmalıdı. Və deyirsiz ki, 6 vur 6 vur 36. Beraberdir. 36 vur x vur 6. Buradan x beraberdir. 6. Şu ee, sualın cevabı olur 6. Yəni, A bəndə olmuş olur. Beləcə. 35 dir. Deyir ki, indi saat e, 35 dir. İndi saat 22.00 ol, olur. 220 saat bundan əvvəl saatın deyir. Əvvəl biz nə deməliyik? Tapmalıyıq ki, 220 saat neçə gün, neçə saatdır. Bunun üçün bu bölməli 24-ə. Bu da neçə dəfə eləyər? Deməli, 9 dəfə eləyərmi? 9 216-lıq 9 dəfə. 9 dəfə 24-ün 216, qalıq 4. Deməli, deməli 220 saat nə imiş? 220 saati mən 24-ə böldüm görə bu neçə gün, neçə saatdır? 220 saat 9 gün, 9 gün 4 saatdır. İndi saat 22.00dursa, 9 gün əvvəl elə yenə 22.00 idi. Gün dəyişmir də saat. Bəs 4 saat əvvəl 22.00-dan 4 saat əvvəl saat 18.00 idi. Yəni sualın cavabı D variantı. Belə bir sual. Eee, digər 36-ya baxacağıq. Baxaq 36-ya. Hansı doğru deyil? Baxın. Bu yuvarlaqlaşdırmadı. A bəndi doğru yuvarlaqlaşdırılıb, çünki 8-dən sonra 3 gəldiyi üçün 8 dəyişməyib. B bəndi doğru yuvarlaqlaşdırılıb, 0-dan sonra 8 gəldiyi üçün 0 1 vahid artıb. Doğrudur. C variantı doğru yuvarlaqlaşdırılıb. 9-suz 9, 9 gəldiyi üçün o 0 olub və ən biri vara o 1. Belə deyim də 4 9 9 9 9 9 4 9 9 Bunu bax belə bura kimi yuvarlaqlaşdılanda 9-dan sonra 9 gəldiyi üçün bu 9 1 vahid artıb 10 olmalıdır. 0 yazırıq, 1 onluq ötürür buna. Bu da 1 vahid artıb 10 olur. Bu da 0 yazılır, ösürlü 1 onluq buna. Və olur nə? 50 min. C variant doğrudur. E, D variantı 6-dan sonra 0 gəldiyi üçün 6 dəyişmir. B E variantı 0-dan sonra 5 gəldiyi üçün, ahan, bu səhvdir. Baxın 2.0500 Biz bunu əgər bura kimi yuvarlaqlaşdırmaq istəsə, nə olar, nə olmalı idi? 0-dan sonra 5 gəldiyin 01 variantı belə olmalı idi. Bunlar da 000 olmalı idi. Amma Y variantda burada 000 yazmaq əvəzinə 500 yazılıb. Tamam? O Y variantı səhvdir. 37-nin son. Deyir baxın, restoranda hər stolun ətrafına 12 stul yerləşdir. Bax bunu belə deyirsiniz də. Stol sayını x deyirsiniz. Stol sayını x. Stol sayını Hər stolun ətrafında 12 dənə stul olsa, 6 stul artıq qalır. Baxın. Hər stolun ətrafında 12 stulsa, plus 6 dənə stul artıq qalır, bərabərdir. Deməli, hər stolun ətrafına 6 stul yerləşdirilərsə, 6 stul yerləşdirilərsə, əlavə 21 stol lazımdır. Əlavə 21 stol nə deməkdir? 21 vur 6, yəni 126 dənə stul artıq qalıb. Eləlik ki, baxın, hər stol, stolun arxasında 12 dənə stul qoyanda 6 dənə stul artıq qalır. Amma hər stolun ətrafına 6 stul qoyanda 21 dənə stol lazım olur. O deməyir ki, mən əgər stolların ətrafına 6-6 düzürəmsə, 21 dənə stolun stul artıq qalır, amma stol yoxdur. 21 dənə stolun lazım olması 21 v 6 126 dənə stulun boş qalması demək idi, artıq qalması demək idi. 12 x 6 x çıxırıq. 6x bərabərdir 126 - 120-yə. x = 27. Deməli burada 20 dənə stol varmış. Sual stulu soruşur. Mən qətər burada x-in yerinə 20 qoyuram və stulun sayını tapıram. 20 v 12 240 + 6 246 dənə stul. Yəni cavab B bəndə olmuş olur 37. 38 deyir ki, rəqəmləri hasil 24 olan ən kiçik 4 rəqəmli. Baxın. Deyirsə, əgər mən kiçik olmasını istəyəmsə, rəqəmlərin hasilinin 24 olmasını istəyəmsə, axıra ən böyük rəqəmləri qoymalıyəm. 9 qoyan varam bura, çünki 24 9-a bölünmür. 8 qoysam, 8-i 3-ə vuran da 24 deyir. Əvvəldən 1-lə qoyuram, çünki rəqəmləri fərqli olsun deyir ki, ondan. Ən ola bilər də Və bu oldu nə ən böyük rəqəmləri hasilə 24 olan dörd rəqəmli oldu. Və ən kiçiyisəmsə, ən kiçiy oldu. Bu rəqəmləri cəminin tapın deyirsə, 1 1 3 8 sualın cavabı 13. Yəni cavab olur E bəndə 38-dən. Tamam? 39-cu sual. Deməli, Ceyran hər gün bir əvvəlkindən 5 sual çox işlədir və Ceyran 3-cü gün həll etdiyi sual sayının 3 qatı 20-ci gün həll etdiyi sual sayının 2 qatına bərabər olduğuna görə 62-ni tamam. Bu belə çətin məsələ ola bilərsiniz. Diqqətli qulaq alsaq. Deməli, baxın, hər gün bir əvvəlkindən 15 sual çox həll edir, düzdür? Bax, elə bu belədir, x, x + 5, x + 5 / 5 x / 5 / 5 / 1. Belə gedər, düzdür? Yəni elçi bu 10'dur. Bu 15'dir. Düzdür? Bax, bu onun olur. 1-ci gün oxuduğu. Bu olur nə? 2-ci gün oxuduğu. Bu olur nə? 3-cü gün oxuduğu. Bu olur nə? 4-cü gün oxuduğu, 5-ci gün oxuduğu, 6-cı gün və s. Hamsını yazmadım, təbii ki. Fikir verdimlən bura. Baxın. Deməli, 1-ci gün oxuduğu x'dir. 2-ci gün oxuduğunu zənnə, bax 2-ci gün oxuduğunu tapmaq üçün x-ın üzərinə 1 dəfə 5 gəlmişəm. 3-cü gün oxuduğunu tapmaq üçün x-ın zərinə baxın 2 dəfə 5 elmişəm. Bax rəqəmə baxın 2 dəfə 5. 4-cü gün oxuduğunu tapmaq üçün x-ın zərinə 3 dəfə 5 elmişəm. Fikirləş 1 v aydaz gəlir hər dəfəsində. Hər dəfəsində 1 v aydaz. Baxın. 5-ci gün oxuduğunu tapmaq üçün X-in üzərinə 4 dənə 5 gəlmişəm. 6-cı gün oxuduğunu tapmaq üçün X-in üzərinə 5 dənə 5 gəlmişəm. 20-ci gün oxuduğunu tapmaq üçün X-in üzərinə 19 dəfə 5 eləcəm. Hər dəfəsində 1 vaydaz olur, fikr verirsiniz? Deməli bu onun olur nə? 20-ci gün oxuduğu 19 dəfə 5, yəni X = 95. İndi sualı oxuyaq. Deyir ki, 3-cü gün həll etdiyi sual sayı mə budur. 3-cü gün həll etdiyi x^10 3-cü gün həll etdiyi sual sayının 3 qatı 20-ci gün həll etdiyi sual sayının x^95-in 2 qatına bərabərdir. Fikirləris? Bu tənliyi həll etmək lazımdır. 3x^30 = 2x^190 x = 160 -a. sual 6-cı gün soruşur va bunu. X190 160dsa 6-cı gün 160 + 25 185. Cavab olur 39-a. A var demək. 40-cı sualda ki, hansının simmetriyoxu daha çoxdur? Paralloqramda A bəndində yoxdur. Kvadratın 4 dənə var. Bərabər yanlı trapeysanın bir dənə var, rombun 2 dənə var, düzgün altıbucaqlının 6 alt dənə var. Ən çox y e variantında düzgün altıbucaqlıdır. Bu da belə bir sual olmuş olur. Verəm